Vay, bu Məmməd Dövrəm oğlu. Aa, bu neynir burada? Buy başıma xeyir. Ay Məmməd, salam. Kimdir bu, avala? Nə qarşısan burada sən? Avala, bir rəskini çıxart. Ey, bunu çıxart. Ay Məmməd, mənəm, ey, əmin qızı Şəbnəm. Tanımadın? Əm oğlu, gəl otuz, aparım. Küsür sən eləm məndən. Sən sür, mən özüm gedəcəm. Ə, gəl otun ağarırsan bu çölün düzənliyində, burada nəyə minif gedəsən? Taksiyə oturacam. Bu, taksi mi var burada? Sür, az keçən dəfə nə öz göstərdin ma? Bütün kəndin içində bir yavru oldum. Əm qız, əyğin qazda olsun, radyoda biraz xod ver, sür get. Bu, əm oğlu... Az sür get, onsuz da minməyəcəm. Məmməd, gəl aparım, gəl gedək. Gəl başına dönüm, adam əmsi qızından küsərmi heç? Elə üz göstərdin ki... Nə qardı məmə, sən özün pencəyini götürüb çıxmadın mı? Əm oğlu, sənə ant verirəm əmimin yoruna, gəl kəndə kimi sürüb aparacaq. Sənə mən 100 dəfə deməmişəm ki, o kişinin canına ant vermə. Ə, gəl aparım da, nə sən pisliyirəm mə? Kəsən dəfə elə üz qoydun ki, İndi hansı yüzlə sənin bu maşınla eləşim? Mən nə qalardım sana? Burada maşuru taksi mi var? Gedə yaparım da nə? Sür, mübarəkdir, təzə maşındır. Sağ ol, sağ ol. Əm oğlu, nə olub, nədir, nə məsələdir? Əm, nə olacaq? Mürtətin qızı Mürtət məni kəndin içində bir abr elədi. Boy, niyə? Ay, heç nə. Gəldim sizdən evə. Hə. Bir də o yerdə ayıldım ki, xəstəxanadayam. Vay, vay, vay. Elə bilib ki, evə oğru girib. Başıma bir dənə tavanı, başıma nə tər vurdu, o dünyalıq olmuşam. Nə danışırsan? Gözümü xəstəxanada açdım. Dəli demək o köpəyin qızı. Sonra da dedi ki, səndə nəsə çatışmır. İki dəqiqədən bir mənə belə təəccüblə gözünü bərəlib baxır. Bu. Belə elə dedim mən... Ay, ondan sənə arvad olmayacaq, boşu ana geçsin. Mən dedim, az nə olub, niyə mənə belə baxırsan? Deyirsən, dəli olmuşsan. Keçən dəfə də... Gəli deyilən sən özün sən apar. Keçən dəfə də həkimə apardı mən, göstərdi, elədi, nə bilim, nə, nə. Dedim, yox, abacı, səndən ma arvad olmaz. Boşanı ana rədd elə, gül kimi öylən təzdən, adam kimi ailə qurgunan. Bu təzə evlənmək olar. Nə olacaq, nə yaşın? Bu yaşdan sonra. Nə yaşın var, sənin cəmatı 50 yaşın? 50-yə haqlayıram, nə qədər, 47 yaşın içindəyəm. Ay, heç nədə olmaz, o qədər elə öyüldü. Şımıq gələr bu yaşdan sonra. Gəl elə bizim qonşuluqda. Valla, çox belə yaxşı ailənin də qızıdır. Yaşı ötüb bir az. Ancaq heç kimi də bəyənmir, ha? Deyim, sakimizə bəyənir. Elə yerlərdən istəyiblər ki, bax, da var, heç kimi bəyənmir. Bəlkə səni mən deyəməmim oğludur, az mən buradayam, hər şey. Əmi qızı, mən şəhəri qızından yola gedənmərəm. Aynə, şəhər rayon uşağıdır, prosto burada yaşayırlar. Əsli rayondandır. Hə, rayon tozdurlar özlərdə. Və onda mən ona nətər baxım? Bir tərəfi də Gürcistandır dədəsi. Mən nətər baxım? Bu gün yox, bu yorğunam, kefim də üstümdə döyük. Sür gedək, sür rayona. Əmi oğlu, gedək bir çaydan, çörəkdən yeyək. Yox, sən oğlu, yolda Şamaxı yolunda yeyək. Aparım onda səni, gedək. Hə, sür, sür. Hə, sürüm elə rayonacaq, gedək yeyim elə biraz mamgildə görüm. Hə, sür. Sür, qazda qab, qazda biraz. Ay, sağ ol. Az buna nə oldu? Az nə? Ayağını oradan şeylə götür, ora neylədin yana? Ay, heç nə gəgəmi gör, ayağımdır da, nə qoymuşam ayağıma? Dən görüm. Heç nə ayağımdır. Dən görüm. Nə oldu, xarab oldu dədə? Nə qayrım mən? Nə bilim, bunun ayağında xeyir yoxdur. Əh. Əh, bəs, abdını danış. Dən görüm. Nə doxuyuruz? Nə dayə? Qabaq burası xarab olurdu. Ay, ayə, küşüm nəyə? Ay, gəl ana, qaldı, qaldı, qaldı. Bu, nəyə nə olur? Qazana, gəl. Yenə cüqül olsaydı, belərdim, bu başım üçün, bura bu. Qoy, görün bir. Bunu harasındadır belə görək? Ayə, nə olum, ayə? Qan görək. Motor mu yatıbdı? Motor mu yatıb, ayə? Sən niyə düşdün? Ayə, gəl. Zabit qəndaq dedi, düşmədə düşdüm. Gəl düzəl, gəl düzəl, başın çıxın sən bundan. Ay, yox, niyə deyirsən, cəmat baxır, haibdir. Keç görmə ənə, indi ortada başın qalacaq arasında, deyən görək. Ha, uyurəm qabağını, dəyə, nervinlənmə, dana qalqa qalım. Ağır, sən ot başına. Hay? Sənlə dövrəm. Oturun, mayə. Deyən hələ.
Ayan, məni burda niyə saxlayıbsan? Deyək, kes da arxadan bas sinən. Yeri. Yavaş, yavaş qoy gör. Uf, Allah, Allah, Allah. Yeri görək. Ya da ayıb dur, dədə. Nə, ayıb dur, otursan. Ayıb, basın mı? Bas. Bas, bas, bas. Evet, yoruldu bak, ön yıkılmasın. Bas, dişim indi səni saracağım təpiğimin altına. Hay? Bas ya, az qalı çatırı. Bəsdir, bəsdir. Dədəm anam sana vurmam, bəsdir, dada. Sən öləsən, sən. Yoruldum hiç. Sənə demirəm, bas dalından. Hay, gedin, bas, mən də bastım, dana. Ona bakayım. Ay dede, zaman bakır ay dede. Get, basın iki hızla basın. Basakız bas. Bas bunun dede sürsün öyle. Bas gelsin göre. Ay sen öyle bilirsem hatattı. Ona bakayım. Bas deyirəm sana. Bas deyir, bas maşını. Dede bas. Dede. Yok yok yok, ver gelsin görek. Ay yoruldum dedemin yoru hakkı. Ağız bas diyorum sana, bir kömeyle. Ay küçüm ağrıyor, yoruldum. Hiç ne olmaz, hiç ne olmaz, bas gelsin, bas gelsin görek. Ay o bir tane maşın değildi, ne adı ne adı onun. Ay o çifti ne de ondan aldı, ana bunu ne diyorsan. Al sana, al sana, al sana, Hancar az kazanır. Ağız. Cip al yine, sen deden gör el, cip al, cip al. Ağız alacağım cipi. Sen ölürsen kaydanda seni yine dama çağıracağım, diyan. Bas dedim sana. Ay, cip al, dana anlasın. Dedim sana cip al, dana. Önle bakı. Ağzana, sakla gönül. Sakla, basma. Hay, basma. Kim geldi? Kimle? At koyma, beni öldürecek bu. Deyir maşını... Harap olun maşını. At maşını harap edip deyir maşını basıyla. Ben de bastım kendi ama. Bu yaşta adam. Ah gülüm he. Bu kaçan oğlum. Ne yaşı geldim. Tam bıçakta olmaz. Canın yanı, sen de kömeyle bassınlar. Kömeyle zaten. Ne dele? Ben maşına dardım da. Lazımdır, bende yer yoktu dağıtmağa. Ben üçünüze basın gelsin. Ay, iki nəfər aldıq, ne deyirdik? Yolda görə kim gəlir, bir kişi xeyr aldı. İndi üç nəfər mi basaq, ay? Açın da, sən gəl susun, açın da, bir yol elə. Bir yol elə gəlsin. Sürə bilirsən, gəl otur, sür, mən basın. Anam, gəl. Sana dəndə. Keç. Sana dəndə. Keç, sür, keç. Harik, değil mi? Otur, rola. Ay, sürəm birə, mən də dəyən yoraqdır. Bəs niyə danışırsan sən, niyə danışırsan? Keç, bəs salın orada. Ay, Allah, hə, Allah, sen çoklu ol bak. Gel, az gel. Diyan koy, bir yolda göre bir maşın gelər. Basın gelsin, görün. Bestim, ey! Bas gelsin dedim sana, yavaş yavaş. Anlatın, yoruldum, bestim, ana! Biraz da, biraz da. Yavaş, ay, yavaş. Baş mənim təpəmə. Yaxşıdır, saxla. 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 Ay, elə bir şeydi, elə piyada gələrdik də, ana. Gələrdim də, gələrdim, piyada gələrdim. Sürütliyə, sürütliyə gəlməzdik. Ana, nəsəm kəsildə, yalan. Ay, öldüm, ha? Bəl, görün, başını əzib eləmə düşünürsün. Gəl, gəl, sürütün elə. Dədə, öldü, yə, dədə. Əzilməyir. Küləyində, süreyində, gözləyir yarım məni
Oh, sənə qurban olum. Gözəl yerdi. Su da isə sərindi. Adam elə istəyir. Paltarını soyunsun, girsin, kimsin. Sənə qurban olum. Zəhlim kirinə baxı. Nə təri. Mənə nə qəşək yaraşır. Qrandı bağlayım. Ay Allah, sənə qurban olum, ay Allah. Nə yaxşı, nə yaxşı də. Qəşək izişdi. Heç kim bilməsə gözüm götürərdim. Amma Allah ölüm bilmişim, zühüddən də biləcək. Bilib ki, yadından burada çıxardıb. Gəlib baxacaq. Nə qayıram görəsən. Dəşirin xalatı da buradadır. Nə yaxşı ol, dəyə. İndi dayan. Mən bu üzüyü qoy xalatını cibinə. Mən biləcəklər, mən qoymuşam. Hardan biləcəklər? Uysana qurban olum, ay Allah. Qoy sinəsi partlasın, alışsın, yansın. Ona dağ çəkəcəm, ey. Sinəsinə dağ çəkəcəm. Oh, mağarəmində bu xalatı. Qoydum üzüyü bura. Qoyum yerinə dana qaramat gəlib götürəcək. Şükür sənə, ay Allah. Rahatlandım, dədəmin yoru haqqı. Çəkirəm dünyanın haqsız qəmini Olmaz günlərə dirim neynəsin Göylərdən ələndi dərki yağış tək Yanar ocağımda külüm neynəsin Neynəsin, neynəsin, külüm neynəsin
Deyirəm ay vəli, Allah sənin dəsmərində canını sağ eləsin. Nə yaxşı gətirdiniz elə mənim bu doğum günümü, ad günümü burada bu gözəl təbiətin qoynunda keçirdiniz. Allah razı olsun sizdən. Amin. Sənin üçün hər şey halaldır. Sağ ol mənim gözəl qardaşımın balası. Sən şirin birbisən, gözəl birbisən. Sağ ol qadan alaram, başına dolanaram. Ya ana ye. Gəkən qoyur mu ki? Ya ana ye, ya ana. Oy, danıq, köbət eləyir arvat, buracaq ağzını üstə bu dəqiqə. Sana qurban. Yeməsin. Benim gözəldir, benim. Birindən var, birindən yoxdur. Əli, sənin də qadan alaram. Sənin o iki balanın evsiz olmağı ürəyimə dağ çəkibdir. Onları evləndirəcəm, mən bu il oyana qoymayacam, keçsin başına, bugün dolansın. Bəri bax, deyirsən elə öyləndirim, öyləndirim. Qardaşının 45 yaş tamamında öyləndir onda da. Nə yazıqdır, arva dalanmır. Qoyursan mı ki? Elə hər yerdə oturub istəyirsən. Elə sənin dişin mənlə olsun. Gecə yat, dur mənlə elə məşğul o günə. Bir dur. Qada kişi, can. Qadaşı gətirir. Can, ay bibi. Bibin qurbanı, ay bala. Sən də Vəliyə yaman yaxşı baxırsan. Şumaldır, yaman şumaldır qadan alim. Ay bibi, sən neçəni gün buldatdın? Mənim mi qadan alim? 75 yaş olur. Nə danışsan? Ay maşallah, ay maşallah, ay maşallah, ay maşallah, düz var burada. Mənədir, buy, buy, buy. Gözümə tökərsin qadan alim, yavaş, yavaş. Yavaş, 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 yavaş gözə gələr. Dədə, mənədir. Sən zubayı nə çəkir? Dədə, mənədir, ay dədə. Qəndavad elə, qəndavad. Çox eləmişəm səhətin. O lülədən bir dəri ilə qoydan, ha? Ağız, qulaq ağız, bibi danışır. Buyur qədər. Deyirəm ki, ay vəli, başına dolanım. Belə bu qıza da baxıram, bu kimnaza da baxıram, ürəyim ağrıyır. Nə olsun o üzünə mürdəşi yapışmışın qardaşı balasıdır. O da mənə bir dərd olubdur. Gözəl göyçək qızdır. Ay, bibi, onu da almayıblar. Onu da bilirəm. Az hamısı ona görə almayır. Qız bibi oxşuyur deyirlər, ha? Onun o murdar sifəti ərə baxmağınıca görürlər, ona görə də o yazıq qızın bəxti qoymur. Bilirəm qadan alim, görmüşəm qəşən qızdır, onu da büvüsünə görə alim. Sən heç narahat olub eləməklə, onu mən özüm ərə verəcəm. Az niyə qızını vermirsən qəndavı? Nədir, nədir, nə olur? Qəndavı niyə vermirsən az? Bibi danışır, bayan. Əvvəl bir qızını ver. Sonra keç qardaşının balasına. Sən hazırlaşırsan da ona verməyəm. Mən elə əlimi bulamışkən onu da verəcəm. Onu da verəcəm. Verəcəm, getdin ərək. Ay, bibi. Can, bibin qurban gözlərim. Çünki gün mənim fikrimdən çıxmışdı, yadımdan çıxmışdı. Yəni, Əsmərin də əziyyəti var bu işdə. Əsmər yadıma saldı. Allah canını sağ eləsin. Sağ olsun, onun da Allah canını. Mən bir hədiyə almışam sənin üçün. Oy, başına dolansın. Bibimə layiq bir hədiyə. Nə əziyyət çəkirdin, nə xərç çəkirdin, başına dolansın, bübüm. Başına dolansın. Göstərim mi, yoxsa? Aç, ayam, aç baxam, aç baxam. Göstərim. Göstər, görək nə almışsan. Bibim, gör nə alıb, mənim kişim, bibimə. Sana qurban olsun, bübüm, nə qədər buna pul veribsən, ömrüm günü. Bu da mənləsən, ay bübüm. Mən valla çıxıb ala bilmədim, deyirəm. Ağız, sən şeylə, gör o keçiniz adı, şeylə geçsin yəni. Onu göz ol. Valla mən də ala bilmədim bibi dayı. Çünki mənim nəyimə lazım deyil. Kirisən. Hə, ondakı Allah qoysa, əlim gətirəndə sənə. Az bunlar nəyə mənə əziyyət çəkir? Mən də alışam, mən də sənə. Ya qızım, sənə qoysam. Parmağını gətirəm. Ay, aldın mı gülər də əldən alıb verirsən bibimə? Bax, aç qoy görsənsin, görsənsin. Ay, sən nə qoysam? Az səni, açım, aç səni yeni nüvarlara çatasın. Təbrik eləyirik, təbrik eləyirik. Oy, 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 yeni nüvarlara çatasın. Ha, dayan görək. Dədə, gör vələmin malı, deyə dədə əzdən. Qırğın bir şey yaxı, deyə. Komplekt. Az bu dəmirdəndir, deyə. Sağlıqla işte, daha bibi hamısı. Ağ qızıldır, ağ qızıl üstündədir. Sən bilməzsən onu. Ay, ay. Çartlayacaqdır o, çartlayacaq o. Baxsın, ortasından çartlasın. Bax. Yaxşı olsa da bir dənə bu. Nə olur mənim anama, nə olur mənim anama. Vələmin, əsmərə bir söz denəm. Oz, ver bura gördüm, başın xarabdır. Götürür deyə, yüzüyü götürürdü. Götürməz dədə, anam elə deyil. Yox, ey. Nədir? Anama hamısı. Mənim küləri gətirirsən buna, qoy, mən də ondan götürüb sana verirəm. Yaxşı, ana, ana, dinmədən, ana, bilmədən. Sən ad günündə Allah qoymasın, ad günündə sənə də
alıb gətirəcəklər. Allah qoymasa, hə. Allah qoysa, nə də mən valla elə məni xac elətdi elədiniz ki, bugün qurban olmaz. Ay əli, ay bəli. Bax, mən də sənin bibinəm, dəmi bir də dəfə mənə bir də dənə alma gətir, verməyib sanki, ay bu, gəl amını da ye. Allah qorxuyun. Bu yaman xərç çəkirsiniz. Onlar nədir hələ, bibi? Sizə qurban olsun. Sənə çox şey indi qurbandır. Ona görə mənə deyirlər ki, 75 yaşın var. Niyə belə cavansan 50 yaşında görsən isən? Sizi kimi mənim qardaşımın balaları var. Və sizə baxıb ürəklənirəm. Birazcə məni bu axır, bu iki ildə qocaldan bu yazıq əlinin dərdidir. O üzünə qara yara çıxmış ki, onu dama çıxartdığını kənddə hamı danışanda. Onda yaman qocaldım, ay bala. Qalmışdı orada ay bibi. Yaxşı elə. Bahalı bir şey olmasa o qədər dərd eləmərəm. Bahalıdır. Brenddir, bəzilər kimi geyinmirəm. Can. Canım, gözüm, büyüm sağqım. Oynadınız, şənləndiniz. Ay kişi, xoşuna gəldi eləmi? Yaxşı ki eləmişik bunu. Bibimin qəşək ad gününü keçirdik. Bu niyə oynamır? Yoxla, siz yemək saat yiyin də. Başıma xeyr, mənim üzüyüm hardı? Bu, bəyəq əlimi yandı, orada qaldı yəqin. Gedin, baxan, bebi. Ay, əli qurban olum. Ay, qəndaf, bir baxsan ömrüm günüm, gör orada. Əlimi yandı, çıxar. Üzüyüm yoxdur qadana. Baxın, gəlin, bebi, baxın, gəlin. Baxca başına dolansın, bebim. Taplar, taplar, ay, bebi. Gün o gün olsun, o bir ildə yenə yığışaq bura. İnşallah. Bura çox qəşəkdir, çox xoşuma gəldi, ay kişi. Gözəl yerimiş bebi. Burası. Ay, bebi. Oh, Toba, oraları hər yeri gəzdim, axtardım, tapmadım. Bəli, bax, bax, mən bir söz deyim. Kim, heç kim burdan getməyib ki. Yox, bebi. Civləri axtaracaq. Aqəndav. Can. Hamı dursun, orada sıraya düzülsün, civləri axtaraq. Ay, bebi, ayıb deyilmə. Ayıb olmuyor, bahalıqda üzük hariyə geçsin, ay, bala. Nə ayıb iş var. Nə ayıblı şey var, çıq adam arıb. Əmək, canımdan sənin civlə nə tərqirəm, dədənin civlə nə tərqirəm, bax. Birinci anandan başla. Yaxşı. Dur, düzəlin, durun. Ana, durun, bibim deyir ki, düzəlin, zibiz arayacağım. Nə qalacaq? Zibiz axtaracağım sən. Gör, mənim kimə lazımdır? Əsgəriyə gedirsən, əğuz qocanım. Dur, dədə, dədə, dur. Mənim haram axtaracaq görə.
Dur, dur, dur sən də gəl. Gəl. Hamı yığılıb bax. Gəlir, gəlir anam, narahat olma. Ana dur gəl. Əgər götürməmsənsə ana, qoy hamısı görsün ki, sən bibimin üzüyünə qalmamsan. Ağ qızım, mən götürməmişəm deyirəm. Mənə yaraşar mı? Götürməmsən ana, dur orada. Sübut edək ki, sən oğru deyilsən. Mən görüm. Sənə nə deyirlər? Nə də yaxşı. He? Dur deyirlər. Bəndə, hamıyı bir-bir axtara bala, görək kimdən çıxacaq. Baş sadə. Yoxla, yoxla, əməlini yoxla, tapacaqsan, yoxla. Dədəmin yoraqı, sən öyə gedəndə sənin saçını yolu verinə verməsəm, dədəmin qızı görürsən. Ana, olsun da damda yatırsan, he? Ha? Olsun da damda yatırsan. Sən arxan ol, gələn yüzcə var. Dədək məni düşürüb damla, olu. Bax, bax, bax. Üzüyü bilmir hardadır, üzüyü yaman dardadır. Cəni kızı neynəsin, sözün kimə söyləsin. Üzüyü bilmir hardadır, üzüyü yaman dardadır. Cəni kızı neynəsin, sözün kimə söyləsin. Aha, Əsməri cibindən çıxdı, qurban oğlum, ay oğlum. Mən heç səndən gözləməzdim. Sənin də mi belə işlərin var imiş? Ay, bibisi, sən nə bilmişdin? Yaman tərifləyirdin, ha? Tərifləməyənin axırı da bax belə oldu. Bibi, Əsmərin cibindəndi. Mənim arvadım bu cibindəndi. Nə taqqa, tər qalı dərin içəm, taq! Taq!
Damat baxır ayıbdır. Keç gör mənim. İndi ortada. Allah! Ay, başın qalacaq arasında deyən görək. Ha. Uyurayım qabağında. Ya nervindən be. Dana qalqa. Sən ot başına. Hay! Sənlə də öyrən. Oturun maya. Diyan hələ. Ay, məni burada niyə saxlayıbsan? De, kes da arkadan bas yine. Yeri. Yavaş, yavaş koy gör. Uf, Allah, Allah, Allah. Yeri görek. Ya da ayıp dön dede. Ne, ayıp dön, otur sen. Ay, basın mı? Bas. Bas, bas, bas. Evet, yoruldu bak, ön yıkılması. Bas, dişim indi seni saracağım tepeğimin altına. Hay? Bas ya, az kaldı çatırı. Bestir, bestir. Dədəm anam çana qurban bəşdir, dada! Sən öləsən, sən! Yoruldum heç. Sənə demirəm bastalım da. Ay, gedin bas, mən də bastım, dana. Ona bax, ay dədə, zəmat baxır, ay dədə. Gəl, basın, ikiniz də basın. Basaqız, bas! Bas, bunun dədə sölsün elə. Bas gelsin görək. Ay, sən elə bilirsən hatantdır? Ola baxa, yox, bas deyirəm sənə. Bas deyir, bas maşını. Dədə, bas, dədə. Yox, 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 ver gelsin görək. Ay, yoruldum dədəmin yoru haqqı. Ağız bas deyirəm sənə, bir kömək elə. Ay, küçüm ağrıyır, yoruldum. Heç nə olmaz, heç nə olmaz, bas gelsin, bas gelsin görək. Ay, o bir dənə maşın deyirdi, adı nə dərdə onun. Ay, o çifti nədə ondan aldı, ana bunu ne deyirsən? Adı nə, hası pulanasını at çifti. Hancarı az kazanır. Ağız! Cif al ki lan, sən dədən gör, əli cif al, cif al. Azalacaq cifi, sən ölürsən qaydanda səni yenə dama çardacaq, deyən. Bas dedim sənə. Ay, cif aldan anlasın, dedim sənə cif aldan, önlə bakı. Ana! Saxla görün, saxla, basma. Hay, basma. Kim gəldi az? Kimdən? Az qoyma, məni öldürəcək bu. Xarab olun maşını. Az maşını xarab edib, deyir maşını basıyla. Mən də bastım gəldiqla. Bu yaşda adam. Ah, görürləm, hə. Bu qalçam oğlum, nə yaxşı gəldim. Tam bıcaqdan olmaz. Canın yanı, sən də köməklə basınlar. Köməklə, zaten. Ged elə, basın gedin. Maşınla dardımda. Lazımdır, məndə o yer yoxdur daxmağa. Üçünüzlə basın gəlsin. Ay, iki nəfər aldıq, nə deyirdik? Yolda görə kim gəlir, bir kişi xeyrəl. İndi üç nəfər mi basaq, ay? Açın, sən gəlsin, yolda. Açın, bir yol elə. Bir yol elə gəlsin. Sürə bilirsən, gəl otur, sür, mən basın. Anna, sana dəndə. Keç. Sana dəndə. Keç, sür, keç. Ay, sürəm birə, mən dədəyən yoraqdır. Bəs niyə danışırsan sən? Niyə danışırsan? Kes bəs salınlar da. Ay, Allah, hə, yalan. İtələmə, yıxılaram, hə? Boy. Allah, sən çoxlu olma. Gəl, gəl. Niyə deyən qoy, bir yolda görə bir maşın gələr. Basın, gəlsin, görün. Bəsdir, məyə. Bas, gəlsin dedim sənə, yavaş, yavaş. Allahım, yoruldum, bəsdir, dana! Biraz da, biraz da... Yavaş, ay, yavaş! Baş mənim təpəyə. Yaxşıdır, saxla! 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 Ay, elə bir şeydi, elə piyada gələrdik, dana! Gələrdim, dana, gələrdim, piyada gələrdim. Sürütləyə gəlməzdik. Ana, nə, hep kəsildi, yavaş! Ay, öldüm, az! Dəyə görün, başını əzib eləmə düşünürsün. Dədə, ölsün elə. Dədə, öldü, yedədə. Əzilməyik. Gözlerin yarım beni, baharın küleğinde,
Oğlu. Aa, bu neyinir burada? Buy başıma xeyir. Ay Mehmet, salam. Kimdi bu avala? Nə var sən burada? Avala rəskin çıxart. Bunu çıxart. Ay Mehmet, mənəm ey əmin qızı Şəbnəm. Tanımadın? Əm oğlu, gəl otuz aparım. Küsürsən eləm məndən. Sən sür. Mən özüm gedəcəm. Gəl otun ağarırsan bu çölün düzənliyində, burada nəyə minib gedəsən? Taksiyə oturacam. Bu, taksi mi var burada? Sürü, az keçən dəfə nə öz göstərdim ma? Bütün kəndin içində bir yavru oldum. Əm qız, əyğin qazda olsun. Radioda biraz xod ver, sür get. Bu, əm oğlu... Az sür get, onsuz da minməyəcəm. Mehmet, gəl aparım, gəl gedək. Gəl başına dönüm, adam əmsi qızından küsərmi heç? Elə üz göstərdin ki... Nə qardı məmə, sən özün pencəyini götürüb çıxmadın mı? Əm oğlu, sənə ant verirəm əmimin yoruna, gəl kəndə kimi sürüb aparacaq. Sənə mən 100 dəfə deməmişəm ki, o kişinin canına ant vermə. Gəl aparımda, nə sən pisliyirəm mən? Kesən dəfə elə üz qoydun ki, indi hansı üzlə sənin bu maşınla eləşim? Mən nə qardım sənə, burada maşuru taksi mi var, gedək aparımda. Sür, mübarəkdir, təzə maşındır. Sağ ol, Əm oğlu, nə olub, nədir, nə məsələdir? Nə olacaq? Mürtətin qızı Mürtət məni kəndin içində biabr elədi. Boy, niyə? Ay, heç nə. Gəldim sizdən evə. Hə. Bir də o yerdə ayıldım ki, xəstəxanadayam. Vay, vay, vay. Elə bilib ki, evə oğru girib. Başıma bir dənə tavanı, başıma nə tər vurdu, o dünyalıq olmuşam. Nə danışırsan? Gözümü xəstəxanada açdım. Dəli demək o köpəyin qızı. Sonra da dedi ki, səndə nəsə çatışmır. 2 dəqiqədən bir mənə belə təəccüblə gözlü bərəlib baxır. Bu. Belə elə dedim mən... Ay, ondan sənə arvad olmayacaq, boşu ana geçsin. Mən dedim, az nə olub, niyə mənə belə baxırsan, deyirsən, dəli olmuşsan. Keçən dəfə də... Dəli deyilə sən özün sən apar. Keçən dəfə də həkimə apardı mən, göstərdi, elədi, nə bilim, nə, nə. Hə. Dedim, yox, abacı, səndən mənə arvad olmaz. Boşan ana rədd elə, gül kimi öylən təzdən, adam kimi ailə qurdunan. Nə bu yaşdan sonra? Nə yaşın var ə sənin, cəmat 50 yaşın? Azə 50-yə haqlayıram, nə qədər 47 yaşın içindəyəm. Ay, heç nə də olmaz. O qədər elə öldü. Kimi gələr bu yaşdan sonra? Gəl elə bizim qonşuluqda. Valla, çox belə yaxşı ailənin də qızıdır. Yaşı ötüb bir az. Ancaq heç kimi də bəyənmir, ha? Deyim, sağa kimisə bəyənir. Elə yerlərdən istəyiblər ki, bax da var, heç kimi bəyənmir. Bəlkə səni... Mən deyəm, əmim oğludur, az mən buradayam, hər şey. Əmi qızı, mən şəhəri qızından yola gedənmərəm. Aynə, şəhər rayon uşağıdır, prosto burada yaşayırlar da, nə mənlə tozdur. Əsli rayondandır. Hər an tozdurdular özlərdə. Və onda mən ona nətər baxım? Bir tərəfi də Gürcistandır dədəsi. Mən nətər baxım, bu gün yox, bu yorğunam, kefim də üstümdə döyük, sür gedək. Sür rayona. Əm oğlu, gedək bir çaydan, çörəkdən yeyək. Yox, sən oğlu, yolda Şamaxı yolunda yeyək. Aparım onda səni, gedək. Hə, sür, sür. Hə, sürüm elə rayonacaq, gedək yeyim elə biraz mamgildə görüm. Hə, sür. Sür, qazda qab, qazda biraz. Ay, sağ ol. Ad buna nə oldu? Ay, nə oldu? Ay,
Ay, yavaşı deyil, elə bir maşın yavaşıdır. Az ne? Ayağını oradan şeyle götür. Ora ne elədin yana? Ay, hiç ne deyəcəmi gör. Ayağımdır da, koymuşam ayağıma. Dən görüm. Hiç ne ayağımdır. Dən görüm. Ne oldu, xarab oldu dede? Lan, gayrım ben. Ne bileyim, bunun ayağında xeyir yoxdur. Hə. Bəs, adını tanış. Dən görüm. Ne doxuyuruz? Ne daya? Qabaq burası xarab olurdu. Ay, ay, küm nə yə? Bu bir nə ilə olur? Bana gəl. Yenə cüqül olsaydı bilərdim. Bu başım bir daha bu. Qoy görün bir. Bunu, bunu harasındadır belə görək. Ay, nə olur, ay? Daha görək. Motor mu yatıbdı? Motor mu yatıb, ay? Sən niyə düşdün? Ay, zat qəndaf dedi, düş, mən də düşdüm. Gəl düzəl, gəl düzəl, başın çıxın sən bundan. Ay, ay, yox, niyə düşdün? Deyirəm, ay vəli, Allah sənin dəsmərində canını sağ eləsin. Nə yaxşı gətirdiniz elə mənim bu doğum günümü, ad günümü burada bu gözəl təbiətin qoynunda keçirdiniz. Allah razı olsun sizdən. Abi, sənin üçün hər şey halaldır. Sağ ol mənim gözəl qardaşımın balası. Sən şirin birbisən, gözəl birbisən. Sağ ol qadan alaram, başına dolanaram. Ye, ay, ana, ye. Dədən qoyur mu ki? Ye, ana, ye, ye. Oy, dana, tövbət eləyir arvad, buracaq ağzını susa bu dəqiqə. Sana qurban. Yeməsin. Birim gözəldir, birim. Birimdən var, birimdən yoxdur. Əli, sənin də qadan alaram. Sənin o iki balanın evsiz olmağı ürəyimə dağ çəkibdir. Onları evləndirəcəm, mən bu il oyana qoymayacam, keçsin başına bugün dolansın. Bəri bax, deyirsən elə öyləndirim, öyləndirim. Qardaşının 45 yaş tamamında öyləndir onda da. Nə yazıqdır, arvad alamır. Qoyursan mı ki? Elə hər yerdə oturub istəyirsən. Elə sənin dişin məndən olsun. Gecə yatdır məndən, elə məşğul o günə. Bir dur. Dada kişi, can. Dadaşı gətirir. Can, ay bibi. Bibin qurbanı, ay bala. Sən də Vəliyə yaman yaxşı baxırsan. Şumaldır, yaman şumaldır qadan alim. Ay, bebe, sən neçəni gün buldatdın? Mənim mi qadan alim? 75 yaş oldu. Nə danışsan? Ay, maşallah, ay, maşallah, ay, maşallah, ay, maşallah, düz var burada. Mənədir, buy, buy, buy. Gözümə tökərsən qadan alim, yavaş, yavaş. Yavaş, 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 yavaş gözə gələr. Dədə, mədə. Sən zuma ilə çəmir. Dədə, mədə, ay, dədə. Qəndava deyilə, qəndava. Çox eləmişəm səhətin. O lülədən bir dəri ilə qoydan, ha? Ağız, qulaq ağız, bibi danışır. Buyur qədər. Deyirəm ki, ay vəli, başına dolanım. Belə bu qıza da baxıram, bu kimnaza da baxıram, ürəyim ağrıyır. Nə olsun, o üzünə mürdəşi yapışmışın qardaşı balasıdır. O da mənə bir dərd olubdur. Gözəl göyçək qızdır. Ay, bibi, onu da almayıblar. Onu da bilirəm. Az hamsona görə almayır. Qız bibi yoxşuyur deyirlər, ha? Onun o murdar sifəti ərə baxmağınıca görürlər. Ona görə də o yazıq qızın bəxti qoymur. Bilirəm qadan alim, görmüşəm qəşən qızdır. Onu da büvüsünə görə alim. Sən heç narahat olub eləməyinə. Onu mən özüm ərə verəcəm. Az niyə qızını vermirsən qəndavı? Nədir, nədir, nə olur? Qəndavı niyə vermirsən az? Bibi danışır, bayan. Əvvəl bir qızını ver. Sonra keç qardaşının balasına. Sən hazırlaşırsan da ona verməyəm. Mən elə əlimi bulamışkən onu da verəcəm. Onu da verəcəm. Verəcəm, getdin ərəsiz. Ay, bibi. Can, bibin qurban gözlərim. Bugünkü gün mənim fikrimdən çıxmışdı, yadımdan çıxmışdı. Yəni, Əsmərin də əziyyəti var bu işdə. Əsmər yadıma saldı.
Allah canını sağ eləsin. Sağ olsun, onun da Allah canını. Mən hədiyə almışam sənin üçün. O başına dolansın, bu nə əziyyət çəkirdin, nə xərç çəkirdin. O yaraşığına nə xərç çəkirdin, başına dolansın, bübüm. Göstərim mi, yoxsa? Aç ayam, aç baxam, aç baxam. Göstər, göstər, görək nə almışsan. Brilliant. Gör nə alıb, mənim kişim, bibimə. Sana qurban olsun, bübüm, nə qədər buna pul veribsən, ömrüm günü. Bu da məndən sağ, ay bübüm. Mən valla çıxıb ala bilmədim, deyirəm. Ağır sən, şeylə, gör o keçini zadı, şeylə geçsin yəni. Onu göz valla mən də ala bilmədim bir bir dəyək. Çünki mənim nəyimə lazım deyək. Kirisən. Hə, ondaki Allah qoysa əlim gətirəndə sənə. Az bunlar nəyə mənəziyyət çəkir? Mən də almışam, mən də sənə. Ya qızım, sana qurban. Parmağını gətirəm. Aldın mı güləri də əldən alıb verirsən bibimə. Bax, qoy görsənsin, görsənsin. Ay, baba, baba Nəvşədi, baba. Ay, səni, açımla, səni yeni nüvarlara çatasın. Təbrik edirik, təbrik edirik. Oy, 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 yeni nüvarlara çatasın. Ha, dayan görək. Dədə, gör vələmin malı, deyə dədə əzdən. Qırğın bir şey yaxı, deyə. Komplekt. Az bu dəmirdəndir, deyə. Sağlıqla işte, daha bir hamısı. Ağ qızılın, ağ qızılın üstündədir. Sən bilməzsən onu. Ay, bax, bu çartlasın, çartlasın. Baxın, ortasından çartlasın. Bax. Yaxşı olsa da bir dənə bu. Nə olur məman ama, nə olur məman ama. Nələ, bir dərs işin, əsmərə bir söz denəm. Oğuz, ver bura gülün, başın xarabdır. Götürür deyə, yüzüyü götürürdü. Götürməz, dədə, anam elə deyil. Yox, ey. Nədir? Anama hamı olsun. Mən küləri gətirirsən buna, qoy, mən də ondan götürüm sana. Yaxşı, ana, ana, dinmədən, ana, bilmədən. Sən ad günündə Allah qoy, şey, Allah qoymasın, ad günündə səni də alıb gətirəcəklər. Hə, Allah, Allah qoymasa, hə. Allah qoysa, nədir? Mən, valla, öylə məni xac elətdi elədiniz ki, bugün qurban alınız, ay əli, ay vəli. Bax, mən də sənin biberinəm, dəmi, bir də dəfə bana... Bir də dənə alma gətir, verməyib, sən ki, aydın, gəl amını da ye. Halal xoşuna. Yaman xərç çəkirsiniz, ömrünüz. Onlar nədir hələ, bebe? Sizə qurban olsun. Sənə çox şey qurbanı. İndi ona görə mənə deyirlər ki, yemək. Güneş baxdığı yerdə, kama çaldığı yerdə, dərdi axdığı yerdə, yarın gündə yemək. Güneş baxdığı yerdə, kama çaldığı yerdə, dərdi axdığı yerdə, yarın gündə yemək. Güneş baxdığı yerdə, kama çaldığı yerdə, oh, sana qurban olum, gözəl yerdi, su da isə sərində, adam elə istəyir, paltarını soyunsun, girsin, kimsin. Sana qurban olum, zəhlimin kirinə baxı, nə təri. Mənə nə qəşək yaraşır elə. Qrandı bağlayım. Ay Allah, sənə qurban olum, ay Allah. Nə yaxşı, hey, nə yaxşı de. Qəşək izişdi. Hiç kim bilməsiydi, özüm götürərdim. Amma Allah ölüm bilmişim, zühüddən də biləcək. Bilib ki, yadından burada çıxardıb. Gəlib baxacaq, nə qayram görəsən. Dəşirin xalatı da buradadır. Nə yaxşı ol, dəyə. İndi dayan. Mən bu üzüyü qoy, xalatını cibinə. Mən biləcəklər, mən qoymuşam. Hardan biləcəklər? Uysana qurban olum, ay Allah. Qoy sinəsi partlasın, alışsın, yansın. Ona dağ çəkəcəm, ey, sinəsinə dağ çəkəcəm. Oh, mağarəmində bu xalatı, qoydum üzüyü bura. Qoyum yerinə dana qaramat gəlib götürəcək. Şükür sənə, ay Allah. Rahatlandım, dədəmin yoru haqqı.
çəkirəm dünyanın haqsız qəmini. Olmaz günlərə dilim neynəsin. Göylərdən ələndi dər ki yağış tək. Yanar ocağımda külüm neynəsin. Neynəsin, neynəsin, külüm neynəsin. Yalan.